yaşayacak son sözünü deme için hak yolundan dönmeyecek azatlığa yetme için hak yolundan dönmeyecek azatlığa yetme için asker vatan emaneti yurt emaneti asker ocağı emaneti ord emaneti asker vatan emaneti yurt emaneti asker ocağı emaneti ord emaneti.
başlayayım. Buyurun. Bismillahirrahmanirrahim. Bizim bugünkü tədbirdə məqsədimiz, əzizlərim, cavanlar, dostlarımız bizə xəbər verdilər ki, bizim bugünləri bizim əziz və dəyərli qardaşımızın, şəhidimizin ad günüdür, doğum günüdür, təvəllüd günüdür. Dedilər, belə bir tədbir var ki, istəyirik gedək müəllimin qapısına. Həmi öz vəzifəmizi az miqdarda olmuş olsa bir əmələ gətirmiş olaq, həmi özümüzün dostu, sinif yoldaşlığı, şagirdliyi, tələbə yoldaşlığı borcumuzu yerinə gətirmiş olaq. Bizə də xahiş elədilər, biz də elə bu xahişi əmir kimi tələqqi elədik, bizə bir vəzifə oldu və çox da xoş oldu ki, gəlib biz də elə əziz qardaşımızın, əziz şəhidimizin doğum günündə müəllimin yanında olaq, müəllimə təzədən bir başsağlığı vermiş olaq, Allahdan səbir diləmiş olaq. Bizim müharibə dönəmində, 44 günlük müharibə dönəmində bizim belə bir sözümüz var idi. Bir ölüb, min dirilərik. Bəli, bu günləri ola bilsin, əziz şəhidimiz sağ olardı, amma heç bu təntənə, bu əzizlərin burada olması, gəlib yad eləməsi, bu günləri çox adamın ad günü ola bilir, amma qapılarından xəbər yoxdur. Bir ölərik, min dirilərin mənası budur. Ki bizim əziz şəhidimiz canın, qanın, o cavanlığın, bu millətin, bu vətənin, mən hətta bir pillə başqa şəhidlərə nisbətdə deyərdim, dininin yolunda o əziz canın verdi və bu dəyərə, bu qiymətə mindi. Bilirsiniz, bu günləri həm də bu əziz şəhidin təvəllüd günü, doğum günü təsadüf eləyir xanım Zeynəbin, Həzrəti Peyğəmbərin əziz nəvəsi, İmam Əlinin qızı 2 gün əvvəl Həzrətin ad günü idi, bilirsiniz, kişilər bayramı idi, tofiqlərin bayramı o gün idi, şəhidlərin bayramı o gün idi, çünki onlar kişidirlər, özün kişi bilənlərin bayramı sırağa günü idi, yəni İmam Əl əleyhissalamın Rəcəb ayının 13-də Həzrətin doğum günü deyil, onu müəllimlər günü, atalar günü, kişilər günü kimi qeyd eləyirlər müsəlman ölkələrində. Əsl tofiqlərin ad günləri, bayramları həmin gün idi. Bu günləri də çox, bu da bir hikmət olmuş olan xanım Zeynəbin özünü, hər birinizin yəqin ki, məlumatınız var. Mərhum şəhid, şəhid qardaşımız, əziz qardaşımız özün Kərbəla şəhidlərinin nökəri bilərdi və ölümü də çox təsadüfən bilmirəm, bəlkə də bilərəkdən, seçilərək Allah heç nəyi təsadüf yaradmıyor bu dünyada əbəlfəz kimi şəhid olacam niyyəti olan bir adamın ad günü gəlir bugün təsadüf eləyir. Həzrəti Əbəlfəzlin bibisi xanım Zeynəbin, Kərbəla qəhrəmanı Həzrəti xanım Zeynəbin şəhadət gününə, yəni bu günləri xanım Zeynəbin bir il İmam Hüseyindən sonra yaşayır, miskillə, nacilə və nəhayət Həzrəti Rüqəyyənin qəbrinin ziyarətinə gələrkən Suriyada, Dəməşq şəhərində fot eləyir, vəfat eləyir. Biz indi buradan əziz qardaşımızın, əziz şəhidimizin qəbrin ziyarətinə gedəcəyik. Allah bu günləri, bizim o əziz şəhidimizi və bütün şəhidlərimizi xanım Zeynəbin huzurundan ayrı salmasın. Amin. İnşallah. Amin. Atası Əlinin, ki onlar onun amalı, azadlığı, onun o ruhu yolunda getdilər, şəhid oldular. Allah inşallah Əlinin huzurundan ayrı salmasın. Bizim əziz qardaşımız da daxil olmaqla, Tofiq qardaşımız da daxil olmaqla. Bilirsiniz, əzizlərim, cavanlar, siz indi mən 2010-cu ildə Allah rəhmət eləsin Mübariz İbrahimova, Allah onun ruhunu şad eləsin. Amin. Onun dəfinində təqribən bir ay çəkdi onun şəhadətindən sonra cəsədinin Azərbaycana qaytarılması. Biz orada dedik ki, bu günləri şərait olsa, mən 10 il əvvəl YouTube-da var o çıxış, 10 il əvvəl demişdik ki, şərait olsa Azərbaycanda minlər mübarizlər var. Amma da indi şərait olmur, igid meydanda tanınar məntiqinə görə dava yox, müharibə yox. Bu bir dənə mübariz, Allah ruhun şad eləsin, fürsət oldu, qəhrəmanlığı göstərdi. Bizim sözümüz 10 il, 11 ildən sonra öz həqiqətini tapdı ki, bəli, lazım gələrsə, yüzlər, minlər mübarizlər, tofiqlər yetişə bilər. Bugün sizin aruzda, Allah sizi bir də elə bir sıxıntıya salmasın, ölkəmizi bir də elə bir sıxıntıya salmasın ki, bir də bu vətəni qorumaq üçün ölmək zərurəti yaransın. Amma mən əminəm ki, özüm də daxil olmaq şərti ilə, mənim oğlum xüsusi təyinatlarda xidmət eləyir, indi də Şuşada vuruşurdu həmin döyüşlərdə. Mən bundan fəxr və qürur hissi duyuram. Bu günləri müəllimin də yanında danışanda və həmin günlərdə şəhid gələndə də mən daha rahat danışa bilirdim. Baxmayaraq içimiz qan ağlayırdı. İnsan
sizin ad bilmirəm, evli olanlarınız var, yəqin ki övladlarınız var. Övlad çox şirindir. Allah müəllimə də səbir versin. Amin. Şəhid ailələrinə səbir versin. Amin. Bizim içimiz çox qan ağlayırdı, amma mən daha rahat idim. Müəllimə deyəndə ki, müəllim səbirli ol, içimdə o his var idi ki, ən azından bunu deməyə mənim haqqım çatır ki, müəllim səbirli ol. Çünki həmin Tofiqin halı mənim balam üçün də, o birilərin balası üçün də təkrar ola bilərdi. İndi Allahın qisməti yazısı bu oldu, o şərəf müəllimcilə aid oldu, şəhid atası olmaq şərəfi. Allah inşallah o şərəfindən ölüb Peyğəmbərin huzuruna getməyi də müəllimə nəsib eləsin inşallah. Əlbəttə uzun ömürdən sonra, uzun yaşayandan sonra, bərəkətli yaşayandan sonra müəllimlər bizim üçün örnəkdirlər. Tofiqlər ölüblər, amma o müəllimlərin timsalında yaşayırlar. Necə bilirsinizmi? Tofiq kimi ölmək üçün onun müəllim kimi atası olmaq lazımdır. Boşdan tofiqlər yaranmır. Bunu bir dəfə bilin. Əzizlərim, qardaşlarım, mən bir cavanların huzurundan istifadə edib bu nöqtəni də deyim. Paçlıq, iffət çox önəmlidir. Yaxşı ölmək üçün, şərəfli ölmək üçün şərəfli yaşamaq lazımdır. Mən o vaxt Mübariz Rəbb İbrahimovun bir lent yazısını qoymuşlar. Mən sonra şərt elədim ki, bunu qoymayın. Toyda onun bir lent yazısı var idi. Bilmirəm, siz də baxdınız. O üç dənə dostlar oynayırlar. Mübariz orada əl çalırdı. Baxın, oynayacaq qədər belə iffəti var idi, oynamır orada. O sadəcə utanır deyə əl çalır. O şərəfli həyatın o şərəfli aqibəti olmalıdır. Başqa cür ola bilməzdi. Bəli, bu ocaqda tərbiyə alan adam Tofiq belə də ölməlidir. Bilirsiniz, Tofiqin oruc ağız. O günləri mən videoda baxdım, təsadüfən qoymuşdular, deyir, Tofiq burada şəhid olub. Bilməm, siz də baxdınız ona. Əlin uzadırdı, deyirdi, bax, getdi oradan su gətirdi. Biraz çox uzaq bir məsafəni göstərirdi. Şiddətli müharibə gedirdi, deyir. Dəbərmək mümkün deyildi. Tofiq, deyir, gözümüzdən yayındı. Getdi oradan su gətirdi. Getdi, hamı içdi. Biz təklif elədik ki, bə sən də iç, dedi, mən orucam, istəyirəm. Axı, o çətindir, dedi, birdən şəhid olsam istəyirəm Ağam Əbəlfəs kimi Hüseyni susuz şəkildə Həzrəti ziyarət eləmək istəyirəm. Adamın, başa düşürsünüz, adamın tükləri biz olur bunları danışarkən ki, bir adam bu sıxıntının içərisində nə qədər aşıq olmalısan, nə qədər iffətin olmalıdır, nə qədər paç olmalısan ki, o sıxıntının, o qorxunun içərisində oruc olasan, orucluğu bir tərəfə, niyyətin də bu ola ki, istəyirəm İmam Hüseyin kimi Allahımı susuz qarnına, ac qarnına mülaqat eləyəm. Ki göstərir, oradan gəldi, deyir, elə suyu bizə verdi, biz suyu təzə içmişdik, içmədi, deyir, dedi ki, mən orucam. Çox az bir məsafədə, çox az bir müddətin içərisində şəhid oldu, çox az. Orada əli ilə göstərir, deyir, bax, burada biz uzatdıq, dünyasını dəyişdi, canın yaradanına, can bəxş eləyənə təhvil verdi. Biz bir daha, mən istəmirəm müəllimə nigarançılıq yaradan, narahatçılıq yaradan, xatirələri deməklə müəllim bunları hər an, hər gün onlarla yaşayır yəqin ki, Allah inşallah müəllimə səbir versin. Allah bizim cavanlarımıza, sizlərə, bizim ümidimiz sizsiz. Allah şahidir ki, bu çəkiliş xatirinə, nə bilim, söz xatirinə deyil, bizim ümidimiz sizsiz. Və siz iki ay əvvəl çox az bir məsafədə göstərdiniz ki, biz sizə ümid eləməklə yanılmadıq. Azərbaycan gəncliyinə ümid eləməklə yanılmadıq. O sizin paçlığınız idi, o sizin iffətiniz idi, o sizin halal süd əmməyiniz idi ki, 3000 şəhidlərimizin hesabına biz torpaqlarımızı aldıq. Biz o heysiyyətimiz 2-26 ilə idi tapsanmışdı, biz heysiyyətimizi siz cavanların mümkündür, ölmədiniz, şükürlər olsun, sağ salamat qayıtdınız. Amma siz cavanların və o şəhidlərin qanının ehtiramına qayıdıb gəldi. Bizim ölməyən qazilərimiz var, ölməyiblər, amma bir qolun itirənlərimiz var, gözün itirənlərimiz var, ayaqların itirənlərimiz var. Sizi inandırıram ki, onlar şəhidlikdən daha çox acıyırlar. Çünki şəhid bir dəfə getdi, qovuşdu Peyğəmbərinə, imamına, məşuğuna qovuşdu, rahatdılar. Onlar zərrə qədər qüssələri yoxdur bu gün. Allah şahiddir, səmimi etirafımdır bu. Tofiqin nə qüssəsi ola bilər? Kimi istəyirdi, ona da qovuşdu. İstəklərinizdə diqqətli olun. Allahu Teala buyurur ki, Peyğəmbər buyurdu, qara daşı da sevsəz, Allah sizi qiyamətdə onunla məşhur eləyəcək. Tofiq kimi sevirdi? Tofiqin bir gün
başka şehitlerden fərqləndirən, bizim bütün şehitlerimiz müqəddəsdir. Ama bilirsiniz, şehitlerin de mertebeleri var da, niyetlerine göre şehitler ucalırlar. Kərbəla məktəbində en üstün şehit İmam Hüseyn'dir. İkinci şehit Hazreti Əbəlfəzdir. En aşağı mərhələli şehit Hürr ibn Ziyad-ı Riyahidir. İmam Hüseyn'in qabağını kəsmişdi, sonradan tövbə elədi, peşman oldu, gəldi. Yəni orada belə mərhələlər var, şəhidlərin mərtəbələri, mərhələləri var. Allah dərgahında da bu belədir, döyüşdə də bu belədir. Tofiqi əzəmətli eləyən bilirsiniz mi nədir? Onun niyyətinin çox paç olmasıdır. Bilirsiniz, dediyim kimi, Allah hamısına rəhmət eləsin şəhidlərimizin. Hamısı vətən uğrunda, o məscidlərdən, o murdar heyvanların çıxarılmasında zəhməti olan bizim bilirsiniz, başqa millətlərdən də şəhidlərimiz oldu. Rus şəhidimiz də oldu, Yahudi şəhidlərimiz də oldu. Görəsən, bəzən məndən soruşurlar, onlar şəhiddirlərmi? Məcər Vəhəb Kərbəla müsibətində, Kərbəla müharibəsində Vəhəb Məsihi deyildimi? Vəhəb iki rəkət namaz qılmağa fürsəti olmadı. İmam Hüseyni gördü, cəzbəsi tutdu ona, aşıq oldu, şəhid oldu. Bugünləri Kərbəla şəhidlərinin silsiləsində həmin Məsihi Cavan, təzə evlənmişdi özdə, Məsihi Cavan da var. Allah bizim burada o başqa millətlərdən, dinlərdən olan şəhidlərimizi də Vəhəbin ayağına aparsın ki, o, əgər onlar belə məsciddən donuzun çıxmasında o Rusun, o Yahudinin bir niyyəti, əməli, bir qanı oldusa, nə xoş onların halına. Onlar şəhid olmazmı? Allah üçün Yahudi, Allah üçün Məsihi deyilən bir anlayış yoxdur. Allah üçün niyyətlərin paçlığı və onun üçün necə çalışmaqlığı var. Mən şəhid Tofiqin ruhu qarşısında bir daha baş əyirəm. Onun atasının qarşısında baş əyirəm ki, belə oğul yetişdirə bildi. Yenə deyirəm, biz hər birimizin borcudur gedib ölmək. Hər birimiz də buna şükürlər olsun. 10 milyonluq Azərbaycan xalqı canı könüldən elədilər, amma o niyyəti ülvi və uca olan bir şəhid yetirmək, o hər evin borcudur. Dedi, yaxşılığa yaxşılıq hər kişinin işidir. Yamanlığa yaxşılıq artıq ər kişilərin işidir. Tofiq kimi şəhid olmaq. Şəhid bizim 3000 varımızdır. Allah hamısının ruhunu şad eləsin. Hamısı bizim baştaclarımızdır. Amma o niyyətlə, o dini niyyətlərlə, Hüseyn deyə-deyə, ac qarnına, oruc ağız ölmək artıq elə, o bayaq dediyim kimi, hər kişinin işidir. O Tofiqə məxsus idi. Allah Tofiqin ruhunu şad eləsin. Amin. Bugünləri Tofiqin ruhu şaddır. Bugünləri Tofiq xanım Zeynəbin bu şəhadət günündə, o xanımın süfrəsindədir. Allah şahiddir, sadəcə biz görə bilmirik. Dünya bir hicab olub gözümüzdə. Allah sit cavanları qorusun. Amin. Allah sit cavanları bizə çox görməsin Peyğəmbər ehtiramını. Allah bir daha atasına, qalanlarına səbri cəmil inayət eləsin. Allah Tofiqin anasını rəhmət eləsin. Amin. Bilirsiniz, o xanımın da elə necə bir xanım Zeynəb xatırlanır. Dərdlər, müsibətlər anası, Tofiqin də anası, müsibətlər anası oldu. Dərdə dözə bilmədi, fot elədi. Allah onun da ruhun balası ilə, ki 100% da indi özünüz fikirləşin ki, onun anasının ruhu harda olar. Elə oğul pərvəriş eləyib, elə oğula süd verən ananın özü də elə Bünər xanım Zeynəbin bu mübarək mövlüd deyil bugünləri, şəhadətində, bu əzəmətli şəhadətində elə xanım Zeynəbin süfrəsinin xidmətçilərindəndir. Balası ilə bahəm Allah bütün analarımızı, xanım bacılarımızı, qızlarımızı xanım Zeynəbin iffət və həyasından nəsib eləsin. Amin. Oğullarımızı da, sizləri də xanım Zeynəbin iki oğlu bilirsiniz, Kərbəlada şəhiddir. Qardaşı və qardaşı balalardakı tay, siz tanıyırsınız, onu sizə də, bizə də İmam Hüseyn, Həzrəti Əbəlfəz şücaəti, qeyrəti nəsib eləsin inşallah. Allah Tofiqin ruhun İmam Hüseyn'dən ayrı salmasın. Mən bir daha atasının da adından inşallah atası da elə biz sizə təşəkkür eləyər. Mən öz adımdan hər birizə təşəkkür eləm. Məni də xəbərim olmazdı. Mən biraz aralıda qallam. Xəbərim olmazdı, bilməzdim. Mən hər birizə təşəkkür eləm ki, bizi də yad elədiniz. Bizi də bu şərəfli tədbirdə bizim də bir xidmətimiz olmaq bizə nəsib oldu. Allah hər birizdən razı olsun. Təşəkkür eləm. Allah bir də sizi, bu cavanları belə bir sıxıntıya salmasın inşallah. Amin. Allah torpaqlarımızı daimi və əbədi bizim eləsin inşallah. Amin. Zəfərimizi bol eləsin və zəfərimizi daimi eləsin inşallah. Amin. Təşəkkür edirəm. Sağ olacaq. Allah ömür uzun eləsin. Sağ ol. Mənim siz də bir kəlmə deyim cavanlarımıza inşallah. Əvvəla həm də təşəkkür edirəm. Gənclərə təşəkkür edirəm. Allah razı olsun. Bəzən çox vaxtım başım düşürdü elə mənim yaşda, məndən də yaşlı adamlarla. Və bu müharibə başlamamışdı, bir il, iki il əvvəldə. Gəncləri çorlamağına danışırlar hamısı. Amma mən həmişə gənclərə müdafiə eləmişəm.
deyirdən əmi gənclərlə bir şalvar deyir, saç uzadırla. Dedim o gənclərin xarici deyib, onun içindəkilə baxın, onların içindəkini görür. Şalvar görmürsən, mən görürüm onu. Siz 44 günlük vətən müharibəsində kim olduğunu sübut elədiniz. Siz bizim bacarmadığınızı bacardır. Bizim nəsilin bacarmadığını edir. O rəssim minnətdarım, hamza minnətdarım. Siz bizə yox, biz sizə borcluyuq. O şücaətinizə görə, o qeyrətinizə biz sizə borcluyuq. Allah sizi var eləsin. Və bura gəldiyinizə görə də hamza təşəkkür edirəm. Və görürəm ki, hamız əslən mənə qürur verir, məni sevindirir ki, deməli, bizim gənclərimiz görür nə qədər böyük səviyyədə edirlər ki, böyük səviyyədə inkişaf edirlər ki, şəhidlərini, dəyərlərini unutmurlar. Allah sizi qorusun. Allah sizdən razı olsun. Təşəkkür edirəm, müəllim. Sağ olun. Allah cavanlarınızı qorusun, inşallah. Sağ olun. Sağ olun, baş verin. Allah köməyiniz olsun. Mənim xəyallarım vardı, mənim öz dünyam vardı, mənim sevdiyim vardı, mənim sevgilim vardı. Ama mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi. Səmal, nəbiyyə və alə və billə, Fatihə. Nifrete çevrildi bakışlarını.
kanlı seçilerden akışlarım. Güllere garip olmuş baştaşlarınız, namusun gayreti taşı şehitler. Allah rahmet eylesin, Allah ruhun şad eylesin, Allah kalanlarına sabır versin, Allah Tofik'in bu günleri ad günüdür, bayaklarla geceledi. Baştaşına yazdırır, zilletle yaşamaktansa, izzetle ölmek daha güzeldir. Kur'an-ı Kerim'de ne var ki? Söz değil, konuşma, yani adam var, gehrabatı sadece tanışır, ne anlıyor, ne başarır, ne yaşamıyor. Hazreti Muhammed'in dünyanı heyrete salam oldum. Azarlık odumda yanar mı oldum? Keçi bürek herinde sinesin oldum. Dedi ki zillet yaşamaktansa, Ermeninin tanesine dözmeydense bir defa gidip ölüm kişi kimi bu milletin izzetin şerefin baş üstüne kalkızmak yaşamaktan daha ülvidir, daha güzeldir. Tofik bunu emelleriyle, yaşayışıyla, kahramanlığıyla bir daha bize sübut eledi ve bir daha bir dene xəttin heç vaxt ölmeyeceğini sübut eledi. O da İmam Hüseyin'in xəttidir. Kərbəlada başlanan o məktəb Tofiklerin vasitəsiyle, mübarizlerin vasitəsiyle, bizim sair, tərbi yoktu 92, 93, 94, bir şehitlerimiz olabilir. Şehidin qalibi məğlubu olmuyor, bazen bölümler, o şehitler bizi göre bilmediler. Şehid elini avtomat götürürse, kılınç götürürse, vətən millet uğrunda döyüşə qalbısı o qalibdir. İstər 90-94 yılın şehitleri olsun, o da mənim bacım oğlu şehitdir. Namer cümlesi bu vaxt. İstər onlar olsun, istər 44 günlük müharibədən 1-2 ay əvvəl Cənab-ı Generalımızın ona qarşı ordumuzu bitirdik. Qazaq hadisələri, Qazaq hadisələri, istər ondan qabaq aprel döyüşləri olsun, 16-cı il aprel döyüşləri olsun, istər 2010-cu il şərafətli bir yol keçdi, Allah ruhunu şad eləsin, mübariz İbrahim olsun. Onlar ölməklə torpaq ala bilmirdilər, amma bir dənə xət var, o xətti yaşadırdılar, o xətti yaşanmasında bahsediyorlar. Bunların izzəti, böyüklüyü, əzəməti, dahiliyi oradadır ki, onlar özlərin İmam Hüseyin o xəttinə izzət, izzətlə yaşamaqdansa, izzətlə ölmək daha üstündür, xəttinə qoşa bildilər. Hər kəs bu dünyada bu xəttə qoşula bilibsə, fərq yoxdur, dirilik də ola bilərmi, lazım deyil, elə hamı ölmüş olar. Ölsün, dirisindən qiymətlidir. Diridirsə, diri bütün bəşəriyyətdən qiymətlidir. Ona görə Allah bir daha Tofiqin ruhunu bu günləri şad eləsin. Bu günləri bayaq da qeyd elədim. Xanım Zeynəbin şəhadət günüdür. Allah Tofiqi, o bibisi olur. Həzrət İmam Hüseyin Aleyhisselamın bacısıdır. Onun balalarının bibisi olur. Elə inşallah Tofiq üçün də əmmə qərar verər. Onun süfrəsində, bugün ehsan süfrəsində, onun qardaşı, xüsusilə onun qardaşının balası, diri imamımız, imam-ı zamanın inşallah süfrəsindən Allah Tofiqin də ruhun və özü nəsri eləməsin. Amin. Əziz və dəyərli zaman qardaşlarımız burada, əsgər dostlarımız da var, hərbiçi dostlarımız da var. Allah onları bir daha çətinliklərlə, xalqımızın torpaq davası ilə, torpaq sıxıntısı ilə imtihan eləməsin. Siz demə, torpaq itkisi çox ağır dərdiymiş. Allah şahiddir ki, biz bəzən anlamadıq, nə gözəl oldu bu müharibə. Bəli, profillərimiz getdi, mübarizlərimiz getdi, fəridlərimiz getdi, o birisi şəhidlərimiz getdi. Amma biz Şuşa alınanda mənə elə gəlir, mənim ürəyim dayanmışdı az qala həyəcandan, sıxıntıdan. Mən bilmirdim necə olur. Sən demə, torpaq sevgisi, torpaq mənim olması başqa bir hissiymiş. Allah bizə, bir də bizə onun yoxluğun yaşatmasın inşallah. Biz Şuşada bu günləri Cıdır meydanında o şərəfsizlər orada durdular, yallı getdilər. Böyük dərd idi, bu böyük dərd idi. Biz hələ anlamırdıq, amma bir zaman gördüm ki orada Cıdır meydanında bizim əskərlərimiz, hələ onda ölkə rəhbəri getməmişdi oraya, bizim əskərlərimiz durdular onların acığına, bəli onların acığına. Bir yallı getdilər, nə xoş bizə.
ne güzel ediyor. Əsgərlərimiz qolqala verdiler orada. Onların acığına Allah bu sıxıntıları ki 26 il biz torpaqsız, Şuşasız, Ağdamsız, Zəngilansız, nə bilim, Kəlbəcərsiz, Laçınsız yaşadıq. Allah bir də bizə o sıxıntıları yaşatmasın. Amma biz bir şeyə arxayınıq. Nə qədər Tofiqlərin ruhu belə bir cavanlarımız tərəfindən diri saxlanılırsa, nə qədər hərbiçilərimizə, qazilərimizə dəstək varsa, o torpaqlar bir də geri qayıtmayacaq, onların olmayacaq, həmişə bizim olacaq. Bizim burada bəzi dostlarımız var idi, qazi yoldaşlarımız, yoldaşları var idi, Seyid Rahim kimi gəlməliydilər, amma gələ bilmirlər üzürlü səbəblərdən. Onların da mən başsağlıqlarını yetirmiş olum sizə, o vəzifəmi də görmüş olum. Allah inşallah bir də bizi belə sıxıntılara salmasın. Tofiq qardaşımız, İnşallah ki bizim salamlarımızı da sən İmam Hüseynin huzurundasan, bizim salamlarımızı o həzrətə yetir. Ola bilsin, bizə nəsib olmadı. Allah inşallah ziyarət aşurada bir dənə bir hissə var. Ya leytəni kuntu məəkum fə afuzu fəvzən əzima. İmam Hüseyin sevənlər 14 əsr idi. Tofiq o duaları oxuyanların içərisində idi. O fəqərənin tərcüməsi budur. Ey kəş biz də sizinlə olayduq və o böyük feyzə yetişəydik. Tofiq Əməli surətdə getdi, oldu. Tofiqlər, təkcə Tofiq indi, bugün Tofiqdir. Tofiqlərimiz, 3000 dənə şəhidimiz və 92-94-cü il şəhidlərimiz oldular İmam Hüseynlə. O feyzə, o əzəmətli feyzə yetişdilər. Bugün yaşayanlarımız çoxdur. Biz də 5-10 il yaşayıb bu dünyadan köçəcəyik, qonaq uxanımız. Amma Tofiq hara, dünyada yaşamaq hara. Ona görə Tofiq ən gözəl variantı sevdi, seçdi. Sanki ona bir, iki dənə variant seçirdilər. Necə yaşamaq istəyirsən? Zillətlə, yoxsa izzətlə, Tofiq izzətlə yaşamaq seçdi. Allah bizə də zillətlə yaşamaq bir də nəsib eləməsin inşallah. Yaşayışımız əgər izzətlidirsə, əgər bu torpağın cəfasını bit çəkmişiksə, onun səfasını görmək də bu cavanlara məxsusdur. Allah inşallah cəfasını çox çəkdik, səfasını görməyi bu ümmətə, bu cəmiyyətə, bu millətə, bu xalqa nəsib eləsin inşallah. İnşallah Tofiqlər görmədilər, amma Tofiqlərin yadigarları, elə ataları, qardaşları, bacıları gedər Şuşada gəzərkən, Laçında gəzərkən, Kəlbəcərdə gəzərkən, Ağdamda gəzərkən, Zəngilanda gəzərkən ki, onlar bizim ziyarət yerlərimiz olmalıdır. Bir qürur hissi keçirdərlər bu torpaqların alınmasında mənim də balamın zəhməti var, mənim də balamın haqqı var. Allah ruhu şad eləsin, qardaş. Allah səni Peyğəmbərdən və Əhl-i Beytindən ayrı salmasın. Amin. Sevdiklərindən ayrı salmasın. Amin. Bir dənə bu söz yetər. Tofiq kimi sevəcəkdir? Tofiq gedib palıd ağacı sevməyəcəkdir. Tofiq Peyğəmbəri sevirdi. Tofiq Allahın sevirdi. Tofiq İmam Hüseyni sevirdi. Tofiq Əbəlfəzi sevirdi ki, Əbəlfəz kimi ölmək də ona nəsib oldu. Allah sevdiklərindən səni ayrı salmasın inşallah. Mən bir daha sənin də tərəfindən dönüb əziz dostlarıma, qardaşlarıma deyirəm ki, dostlarımız, qardaşlar, cavanlar, nə qədər bu ruhları diri saxlayıbsınız, evlə varsınız. Bir zaman şəhid ölməklə ölmür. Şəhid yaddan çıxanda ölürlər. Bizim haqqımız çatmır. Biz bu acı xatirələri yaşadıq. 18-ci ildə bizi öldürdülər, 20-ci ildə öldürdülər. Şəhidlər xiyabanı düzəltdik. Gətirdilər Kirovun heykəlin qoydular şəhidlər xiyabanımızda o uğurda, o vətən uğrunda ölən şəhidlərin başının üstündə şərəfsizlərin heykəllərin qoydular. Niyə? Çünki unutduq. Bir zaman unutsaq yenə də başımıza ermənilər olmazın müsibətin gətirəcək. Bu qələbənin yaşamağını istəyiriksə, bu qələbənin əbədiyyətini istəyiriksə biz iki şeyi həmişə xatırlamalıyıq. Bir, qürurlu olmamalıyıq. Hə də arxayın olduq, vəssalam, day biz düşməni öldürdük. Həzrəti Musi Allahın bir sözü var, deyir, nə qədər şeytanı ölmüş görməmsəm, hiləsindən amanda qalma. Nə qədər erməni varsa, biz onun hiləsindən amanda qalmamalıyıq. Birinci növbədə, ordumuz, Allah ordumuzu qorusun bizim. Onlar olmasaydı, biz necə yaşayacaqdıq? Özümüz də bilmirik, Allah bu şəhidlərimiz də daxil yerdə qalan ordumuzun başını ucu eləsin, şəhidlərimiz qarışıq ki, bizim başımızı uzatdılar. Biz arxayın olmayacaq, düşmən. Heç vaxt ölməyib, düşmən məkirli hilələri davam eləyir. Bugün elə Qarabağda yenə də o hilələr davam eləyir. Yenə də bugün onların bastırdığı sürpriz minalardan bizim cavanlarımız, zabitlərimiz, əsgərlərimiz şəhid olurlar. İki yaddan çıxartmayacağımız şeylər, şəhidlərin ruhları. Gözü çıxan qazilərimiz var bizim. İki ayağı olmayan qazilərimiz var bizim. Bir tərəfi olmayan qazilərimiz var. Bunlar canlarını götürdülər. Onlar bir ömür kiminsə əlindən tutub yerimək zorundadılar. Allah onlara səbir versin. Biz onları görəndə vəzifəmizdir. Mollasından, alimindən, nə bilim,
müəllimindən ayağına durmaq vəzifəmizdir. Heç olmasa onlar bununla təsəlli tapsınlar ki, bir ayağımı itirdim, amma eli qazandım. Bu günləri bir ölüb min dirilərin şahidi buyur. Heç bəlkə də Tofiq ömrü boyu bu qədər diri olsaydı başında ad günündə dost görməyəcəkdi bu günləri. Hər bütçü yoldaşları, əsgər yoldaşları, sinif yoldaşları, nə bilim, müəllimləri burada Tofiqi yaddan çıxartmırlarsa, bu diriliyi varsa o xət, o yazı nə qədər diridirsə, düşmən bir də bizə zərrə qədər cəsarət eləyə bilməz. Biz düşmənin ağzına Tofiqlərin əli ilə elə bir yumruq vurduq ki, ölkə rəhbərinin sözü ilə desək, elə bir dəmir yumruq endirdik ki, onların başına, onların bir də özünə gəlməyə getdi 100 ildən sonra. Amma arxayın olmamalı yox. Allah sənin ruhu şad eləsin, qardaş. Allah səni bir daha Peyğəmbər və Əhl-i Beytindən ayrı salmasın. Amin. Sənin də duaları üstümüzdən əsri eləməsin. İnşallah, inna inşallah bihum lahiqun. Qəbrəstanlıq dualarında var ki, Fatihədə, siz bizdən qabağa düşdünüz. Əntum bina sabiq, siz bizdən qabağa düşdünüz. Və nəhnu bihum lahiqun. Biz də sizə az qalıb indi 5 gün, 10 gün müvəqqəti dünyadır. Biz də sizə qovuşacaq. Əsas Tofiqə qovuşmaq üçün önəmli xətt, o xətti yaşatmaqdır. Tofiqləri yaşatmaq istəyirsinizsə, xətləri, hədəfləri yaşadın. Hədəf vətənimizdir, hədəf dinimizdir. Əgər yenə də bu vətən, bu din təhlükəyə düşərsə, yenə də ölkəmizin, millətimizin şüarları Allahu Əkbər olaraq, Allah Məhəmməd ya Əli olaraq, yenə də Tofiq kimi minlərlə oğullarımız var ki, ölüb bu vətənin, bu millətin, o susamış torpaqların qanla doyursunlar. Allah hər birizdən razı olsun. Allah bir də əziz qardaşımıza rəhmət eləsin inşallah. Yəqin ki, başqa sözü olacaq varsa, var, yoxsa inşallah yəqin varuzdur. Onda mən bir Fatihə verim inşallah dağılışaq. Allahümme səllə alə Muhammedin və alı Muhammed. Allahümme qfirhum əl əbrar və la tuəzzibhum əl əşrar bin nəbiyyə və alı. Akşam olur, hasret büyür, dağ olur. Bu dağlarda kurşun atsan çığ olur. Sen oğlunu geri dönmez sayan annem. Ben ölünce belki vatan sağ olur. Sen oğlunu geri dönmez sayan annem. Ben ölünce belki vatan sağ olur. Belki dağlar duman duman savrulur, belki sesim çığlık çığlık duyulur, belki yavrum bir tabuta koyulur. Üzülme annem, bir yangın ki ciğer ciğer kavrulur. Kardeş vurulur, belki kalbim bir bayrağa kan olur. Gülümse annem, hele şahittim ya. Sadece itirə, övlad itirə və səbr eləyə, Allaha xatir səbr eləyə. Ata öləndən sonra İmam Zamanın qabağında 100 dənə oğul itirməkdən fəzilətlidir bunun üçün. Ata diriliyində bir oğul itirirsə və səbr eləyirsə. Ata öləndən sonra onun 10 dənə qalan oğlu gedir İmam Zamanın qabağında şəhid olursan, bu ata yoxdur. Buyurur, diriliyində bir oğlu itirməyin səvabı, səbr eləmək, onun dözməyin səvabı 10 dənə öləndən sonra oğlunun İmam Zaman qabağında şəhid olmağından ata üçün fəzilətlidir. Sən iki cür səvab qazandın. Bir, övlad itkisi gördün, ağır dərddir, ağır müsibətdir. Hər birimiz övlad atası, biz valideynik burada, Allah olmayanlara da övlad inayət eləsin, yaxşı övlad inayət eləsin əlbəttə. Bu duanı həmişə eləyin, övlad şərt deyil. Bir qeyrət, namussuz, şərəfsiz övlad olacaqsa, vətəninə, millətinə ləyaqətsiz övlad olacaqsa, olmamağı nə gözəl. Amma Tofiq kimi oğul olacaqsa, vətəni üçün vuruşan oğul olacaqsa, lazım deyil mütləq ölsün oğlanlarımız. Biz ölü istəmirik. İndi bu vəzifəsi idi, getdi, həyatdır, qisməti idi, qəza qədəri idi, yazılanı idi, getdi, şəhid oldu, o ayrı. Amma bizim
on binlerle diri, diri şehitlerimiz var. Bu vətən üçün, bu millet üçün elinden, ayağından, gözünden, başından keçmeye hazır olan bazıları da benim kimi bütöv qayıdıblar. Her şey yerindedir. Ama gitmişdi ki, verirdi daha, verirdi. Olsaydı daha, ölmeye kadar hazır idi. Allah bu milleti bir de böyle bir sıkıntıya salmasın. Allah böyle oğullarımızın sayını çok eləsin. Ona göre müəllim, siz başınız həmişə ucadır. Ağlayacaqsınız, sızlayacaqsınız, övlad həsrəti həmişə olacaq. İmam Hüseyni yuxuda gördülər. Gördülər ki, bədənində 1000 dənə yarası var. 1000 rəqəmdir, adi rəqəmdir. Yəni 1004-dür, çox idi. Bütün qanlar, bütün yaralar qanı quruyub, gördülər bir yerdən qan gəlir. Dedilər, ağa, bədənindən qan gəlmir. Şükür Allaha, behbudi tapıb, yaxşıdır. Dedi, bunlar şiələrin, mənə əza saxlayanların, dolayısıyla məni yaddan çıxartmayanların göz yaşlarıdır ki, onlara məlhəm olub. Ağa, və ürəyindən qan gəlir axı. Dedi, o Əli Əkbərin yarasıdır. O heç vaxt sağalmayacaq. O oğul yarasıdır. O ox yarası sizin ürəyinizdə ölənə qədər qalacaq. Amma izzətli oxdur. O qədər övlad itirənlərimiz oldu ki, nə bilim, maşın qəzaları, elektrik qəzaları, nə, məişət qəzaları çox oldu bu şeylərimiz. Amma siz də bir oğul dağı gördünüz. Amma həm oğlunuz izzətli oldu, həm oğlunuzun başınızı oldu, həm sizin başınızı elədi. Allah bu ölkənin başını bir də əylesin inşallah. Allah şəhid atalarının başını inşallah həmişə dik eləsin, dünyada da, ahirətdə də. Allah bir daha sizə səbir versin. İcazə versin inşallah, bir dənə fatihə verək, tədbirimizi verək. Allahümə səllə ələ Muhammedin və alı Muhammed. Rəməlləhu mən qərə əllə. Fatihə. Allah qəbul eləsin hər birinizdən qardaşlar. Təşəkkür edirəm. Sağ olasınız. Sağ olun bu tədbirə görə. Çox sağ olun. Oldu müəllim. Mən icazə verirəm. Çox sevirdi. Səni and verirəm Allah İmam Hüseynin müqəddəs qanunu ehtiramına. Allah bütün şəhidlərimizi İmam Hüseynlə məşhur elə. Allah bu qardaşımız da İmam Hüseynlə məşhur elə. İlahi səni and verirəm İzzəti Cəlalunun ehtiramına. Biz ki Həzrət Əlinin şiələri, ağamız Mövlamız Əlinin qızı Həzrəti Zeynəbin bugünkü gün şəhid olduğu gündür. Bu qardaşımızın da bugünkü gün mövlududur, ad günüdür. Allah bütün şəhidlərimizi Peyğəmbər Əhl-i Beytindən ayrı salma. Tofiq qardaşımızın da ruhun şad elə.
anasın xanım Zeynəbdən, bütün qəbrəstanlıq əhlinin ruhları şad olmaq üçün, etdiyimiz duaların qəbul olunması üçün Peyğəmbər və Ali Peyğəmbərə salavat zikr edək. Allahümə salli alə Muhammed və Ali Muhammed. Əs-salamu əleykə ya əhləl qubur, vəl-mömininə vəl-möminat, vəl-müsliminə vəl-müslümat, bi haqqı surətil mübarəkətil, fatihəti məs-salavat. Allahümə salli alə Muhammed və Ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستغفر اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وعلى محمد إلى رحمة الله الله رحمة الله الله kardeşimizin ruhu şad eləsin Allah atasına kardeşine bacısına Allah xanım Zeynəbin səbrindən əta eləsin İlahi biz onsuz da bir gün gələcəyik sənin dərgahına İlahi bizi də şəhid qismində gətir Allah bu şəhidlərimizə xatir bizim günahlarımızı bağışla Bu qəbrəstanlıq əhlinin bizim bəsirət gözümüz bağlıdır. Biz bilmirik bunların əzabı nətərdir. Bu şəhidlərimizin müqəddəs qanına xatir, mömin, möminat, müslüm, müslümat günahların bağışlar. İlahi, müəllimə də, yaxınlarına da Allah, İmam Hüseynə xatir səbir əta elə, xanım Zeynəbə xatir səbir əta elə. Xanım Zeynəbə sual verdilər, Kərbəlanı necə gördün? Dedi, gözəllikdən başqa bir şey görmədim. Dedilər, xanım, sənin qardaşın İmam Hüseynin başın vırdılar niziyə, diyar-badiyar gəzdirdilər. Dedi, hansı kəsi baş Quran oxuyub, Quran tilavətir, o mənim qardaşım İmam Hüseynin başıdır. Dedi, qardaşın Əbəlfəzi tikə-tikə doğradılar Kərbəlada. Dedi ki, qardaşım Əbəlfəz Allah yolunda getdi, qardaşımız da Allah sənin yolunda gedib. İlahi, bunun ruhunu bizə duacı elə. Bu şəhidlərimizə xatir, bu qardaşlar ki, gəliblər qardaşımızın qəbrini ziyarət eləməyə. Allah, bunların da günahlarını bağışla, bizim də günahlarımızı bağışla. Qiyamətin günündə Allah gəldiyimiz yolları bizim əlimizdə zəxirə elə. İlahi, sənə an verirəm izzəti cəlalını ehtiramla. Kimlər ki, müsəlmanların, şiələrin, dövlətimizin düşmənidir. Allah onları məhv-i nabud elə. Həmişə ordumuz Allah, ey İmam-ı Zaman, ey Yusuf-ı Zəhra, bütün ordumuzu Allah İmam-ı Zaman pənahında saxla. Etdiyimiz duaların qəbul olunması üçün, bütün şəhidlərimizin ruhlarının şad olması üçün və anamızın da, Qardaşımızın da, Tofiq qardaşımızın da, anasının da ruhu şad olmaq üçün Peyğəmbər, Ali Peyğəmbərə salavat zikr edək. Allahümma səni alə Muhammed və Ali Muhammed, əcziyyə fərəcəhu. Allah sizdən razı olsun, Allah rəhmət eləsin. Allah bütün şəhidlər ağası İmam Hüseyndir. Bütün şəhidlərimizi Allah İmam Hüseynlə məşhur eləsin. Qardaşımız olar.